Salam əziz birinci sinif şagirdləri, xoş gördük hər birinizi. Yenə mən İlahə müəllimə və yenə Azərbaycan dili fənnimizlə sizin qarşınızdayam. Dərsimizə başlamamışdan əvvəl istəyirəm ki, siz bizim mövzumuzun adına diqqətlə baxasınız. Çağırır vətən. Bu ifadə sizə nə deyir, nəyi xatırladır? Vətən bizi niyə çağırsın? Biz vətənə necə yaxşılıq edə bilərik, necə kömək edə bilərik? Bəli, uşaqlar, biz vətənin həm ərazi bütövlüyünün qorunmasında iştirak edə bilərik, həm onun adının xarici ölkələr arasında tanınmasında iştirak edə bilərik, həm gücümüzlə, həm savadımızla biz ölkəmizə, vətənimizə xidmət etməliyik. Uşaqlar, mən istəyirəm sizin diqqətinizi əvvəlcə verilmiş təsvirə yönəldim. Təsvirdə kimləri görürük? Bəli. Təsvirdə gördüyümüz bizim igid oğullarımızdır. Vətənimizin ərazi bütövlüyünü qoruyan, xalqımızı düşmənlərdən mühafizə edən insanlardır. Uşaqlar, sol tərəfdə gördüyümüz isə bizim milli qəhrəmanımız Mübariz İbrahimovdur. Mübariz İbrahimov haqqında nə qədər danışsaq da azdır. Mən sizə onu demək istəyirəm ki, Mübariz bizim ölkəmizin hüdudlarını qorumaq üçün, düşmənlərimizdən qisas almaq üçün onlarla erməni əsgərini tək başına məhv edib və sonda özü qəhrəmancasına şəhid olub. Açar sözlərimiz var bizim. Gəlin həmin sözləri oxuyaq. Qəhrəman, əsgər, ordu, düşmən, vətən və qorumaq sözləri. Bu açar sözlərdən istifadə eləyib şəklimizi təsvir etməliyik. Gəlin bu işi bərabər görək. Mən inanıram ki, siz cümləni qura bildiniz. İndi isə mənim quracağım cümləyə diqqətlə qulaq asın. Ordumuzun qəhrəman əsgərləri vətənimizi düşməndən qoruyurlar. Bəs siz hansı cümlələri qura bildiniz? Həmin cümlələri dəftərinizdə qeyd etməyinizi istəyəcəm sizdən. Uşaqlar, bu məqamda istəyirəm sizə söz boxçamızdakı yeni sözlərimizdən danışım. Elə isə gəlin keçək boxçamızın yanına. Uşaqlar, gəlin görək birinci sözümüz hansıdır? Bərabər oxuyaq. Bəli, bu niyyət sözüdür. Niyyət arzu, istək, qarşıya qoyulmuş məqsəd mənasını verir. Hər birimizin gələcək üçün niyyətlərimiz yalnız və yalnız xoş olsun. İkinci sözümüz qəm sözüdür. Qəm kədər, niskil, üzüntü mənasını verir. Mən sizə həyatınızda heç bir zaman qəm yaşamamağı arzu edirəm. Növbəti sözümüz isə bəli, ordu sözüdür. Uşaqlar, hər bir ölkəni qorumaq üçün ordusu var. Ordu əsgərlərdən, hərbiçilərdən ibarət olur və ölkəni yad ellilərin hücumundan qoruyur. Digər ifadəmizi oxuyaq. Bəli, bu fəxr etməkdir. Fəxr etmək haqqında biz ötən dərslərimizdə də danışmışdıq, öyünmək sözü ilə eyniləşdirmişdik. Fəxr etmək, öyünmək, qürur duymaq deməkdir. Arzu edirəm ki, hər biriniz qürur duyulası, fəxr ediləsi övlad olasınız. Bugünün son ifadəsi işğal etmək ifadəsidir. Uşaqlar, işğal etmək bir ölkənin digər ölkənin torpaqlarını zəbt etməsi, tutması deməkdir. Söz boxçamızdan çıxan yeni sözlərimizlə tanış olduqsa, dərsimizin davamını izləyək. Bayaq sizə Mübariz İbrahimov haqqında danışdıq. Uşaqlar, Mübariz adı qədər cəsur insan idi. İndi mən istəyirəm ki, Mübariz adı ilə eyni mənanı verən sözləri, Mübariz sözünə yaxın mənalı olan ifadələri sarıxananın içindən seçək və altından xətt çəkək. Mübariz qəhrəman deməkdir. Mübariz igid deməkdir. İki sözü biz bərabər seçdik. Yerdə qalan sözlərin içində hansı mübariz sözü ilə yaxın mənalıdırsa, altına xətt çəkməyi unutmayın. Bizim indi görəcəyimiz iş ekranda gördüyünüz şeir haqqında danışmaq olacaq. Amma şeiri oxumamışdan əvvəl istəyirəm onun adına və müəllifinə diqqətlə baxasınız. Şeirimizin adı nədir? Bəli, şeirimizin adı Çağırır Vətən. Bəs bu şeiri kim yazıb? Əlbəttə, şeirimizin müəllifi Abdullah Şaiqdir. Gəlin, bərabər şeiri səsləndirək. Mən şeiri səsləndirə-səsləndirə kitabda izləyəcəksiniz.
və intonasiyaya xüsusi diqqət edəcəksiniz. Çağırır vətən, istəyir kömək, onu düşməndən qorumaq gərək. Kim pis niyyətlə gəlsə ölkəmə, bu torpaq onu batırar gəmə. Şeirin adı haqqında danışdıq, müəllifi haqqında danışdıq. Müəllif kimi köməyə çağırır? Bundan danışmaq istəyirəm sizə, uşaqlar. Biz torpaqlarımızı qorumaq üçün hansı işləri görə bilərik? Balacalarımız, böyüklərimiz, əsgərlərimiz ayrı-ayrılıqda hansı işlərin öhdəsindən gələ bilər? Bu haqda isə istəyirəm siz özünüz valideynlərinizə danışasınız. İndi isə biz kitabımızın çevir tapşırığına baxaq. Şeirdə qafiyələnən sözləri seçib dəftərinizə köçürün. Bir neçəsini də özünüz əlavə edin. Gəlin şeirimizə bir daha nəzər salaq. Çağırır vətən, istəyir kömək. Onu düşməndən qorumaq gərək. Mən bu bənddən iki qafiyələnən söz seçəcəm. Kömək, gərək. Kömək və gərək bu bəndin qafiyələnən sözləridir. Digər qafiyələnən sözləri isə tapmağı sizə tapşırıram. Qafiyələnən sözlərlə işimizi bitirdiyimizə görə iş dəftərinin B tapşırığına keçə bilərik. Uşaqlar, B tapşırığında gördüyünüz kimi sözlərin hərfləri qarışdırılıb verilib. Bizdən istəyirlər ki, biz bu hərfləri nizama salaq və sözlər yaradaq. Birinci sözümüz... Bəli, afərin, bizim birinci sözümüz igid sözüdür. Həmin sözü yazaq. İgid. Gəlin ikinci sözümüzə nəzər salaq. Bəli, bu əsgər sözüdür. Uşaqlar, yerdə iki söz qaldı. Onların hərflərini nizama salıb, boş xanalarda yazmağı və alınmış cümləni oxumağı mən sizə tapşırıram. Növbəti tapşırıqda sözlər verilib. Bu sözlərdən isə cümlə qurmalıyıq. Gəlin sözlərimizə baxaq. Uğrunda mübariz, şəhid olmaq, vətən. Bərabər quraq bu cümləni. Bəli, doğru dediniz. Mübariz vətən uğrunda şəhid olub. Gəlin yazaq. Cümlənin sonunda nöqtəni qoymağı unutmuruq. Sırada sözlərin düzgün yazılışı rubrikası var. Bizim cədvəlimizdə iki söz yer alıb, kömək və torpaq sözləri. Cədvəlin sağ tərəfində bu sözlərin yazılışı yanlış, sol tərəfdə isə doğrudur. Gəlin bunlara əyani şəkildə baxaq. Uşaqlar, cədvəlimizin sağ tərəfinə baxsaq, kömək sözünün son hərfini Y hərfi veriblər. Amma biz bunu unutmamalıyıq ki, kömək sözünün son hərfi Y deyil, K hərfidir, yəni kömək. Sözlərin düzgün yazılışı rubrikasının ikinci və son sözü torpaq sözüdür. Uşaqlar, cədvəlimizdə sağ tərəfdə torpaq sözünü torpaq olaraq yazıblar. Amma bugün bunu da öyrənəcəyik ki, torpaq sözündə sonuncu hərf X hərfi deyil, G hərfidir, yəni torpaq. Uşaqlar, sözlərin düzgün yazılışını öyrənə bildiksə, gəlin cümlələr haqqında da bir məlumata baxaq. Məlumat almaq üçün sual cümləsindən məlumatı vermək üçün isə nəqli cümlələrdən istifadə edirik. Uşaqlar, sual cümləsinin sonunda mütləq sual işarəsi, nəqli cümlənin sonunda isə nöqtə qoyulur. Mən bugün sizə 4 cümlə ilə gəlmişəm.
Gəlin həmin cümlələrimizə baxaq. Hansı sual cümləsidirsə qarşısından S hərfi, hansı nəqli cümlədirsə qarşısından N hərfi yazaq. Mübariz vətənimizin bütövlüyü uğrunda şəhid olub. Biz bu cümlədə məlumat ötürdük, məlumat verdik və sonundakı durğu işarəsinə də baxsaq, o nöqtədir. Deməli, bu cümlənin hansı növüdür? Bəli, bu nəqli cümlədir. İkinci cümləmizi oxuyaq. Mübariz İbrahimovdan başqa daha hansı qəhrəman oğullarımızı tanıyırsan? Uşaqlar, bu cümlədə isə məlumat almaq üçün istifadə olunur və sonuna uyğun olaraq sual işarəsi qoyulub. Deməli, bu cümlə necə cümlədir? Bəli, sual cümləsidir. Gəlin yazaq. Xalqımız mərd oğullarını heç vaxt unutmayacaq. Hər bir vətəndaş öz ölkəsi üçün hansı işləri görməlidir? Bu iki cümlənin nəqli yaxud da sual cümləsi olduğunu tapmağı isə sizə tapşırıram. Və bugünün sonunu iş dəftərindən Ç tapşırığı ilə yekunlaşdırmaq istəyirəm. Gəlin tapşırığımızın şərtinə nəzər salaq. Hər cümlədə altından xətt çəkilmiş sözü uyğun sual sözü ilə əvəz edib qarşısında yaz. Evin eyvanına 3 qaranquş qondu. Uşaqlar, altından xətt çəkilmiş söz hansıdır? Bəli, 3 sözüdür. Gəlin, 3 sözünə sual verək. Evin eyvanına neçə quş qonmuşdu? Afərin, qarşı tərəfdə yazaq. Xocalı bizim ata-baba yurdumuzdur. Altına xətt çəkilmiş söz hansıdır? Bəli, Xocalı. Gəlin, sual verək. Hara bizim ata-baba yurdumuzdur? Xocalı. Doğrudur. Bu cümlədə altına xətt çəkilmiş sözün sualı hara sualıdır. Əziz balalar, digər iki cümləni oxumağı, altından xətt çəkilmiş sözü tapıb, sual verib, qarşısında yazmağı sizə tapşırıram. Daha bir dərs vaxtının sonuna gəlib çatdıq. Növbəti dərs vaxtında görüşmək ümidi ilə. Amma görüşə bilmək üçün sağlam qalmağımız şərtdir. Sağlam qalmaq üçünsə mütləq qaydalara riayət eləməliyik. Əllərimizi sabunla yumalı, spirt tərkibli məhlulla təmizləməli, maskalardan istifadə etməli və ara məsafəsini qorumalıyıq. Hələlik! Salam, əziz dostlar! Xoş gördük sizi. Riyaziyyat dərsimiz başlayır. Dərsimizin bugünkü mövzusu məsələlərdir. Məsələ 1. Samir 10 qilas və 3 ərik yedi. O cəmi neçə meyvə yedi? Gəlin, Samirin yediyi meyvələrin sayını göstərmək üçün onluq çərçivədən istifadə edək. Samir 10 qilas yedi, ona görə də onluq çərçivəmizə 10 ədəd dairə çəkirik və 3 ərik yedi. 3 ədəd dairəni də kənarda çəkirik. Samir cəmi neçə meyvə yedi, dairələrin sayını müəyyən etsək, görərik ki, 13 meyvə yedi. İndi isə gəlin, bunu misalla yazaq. 10 ədəd qilas 3 ədəd ərik yediyi üçün 10 üstəgəl 3 olacaq və cavabımız doğrudur, cəm 13-ə bərabər olur. Deməli, Samir 13 meyvə yedi. Tapşırıq 2. Mağazada gün ortaya kimi 12, gün ortadan sonra isə 5 qutu çay satıldı. Gün ərzində mağazada neçə qutu çay satıldı? Məsələnin misalını düşünək, gün ortaya qədər 12, gün ortadan sonra 5 qutu çay satılıbsa, cəmini tapmaq üçün nə edərik? Doğrudur, 12-nin üzərinə 5-i əlavə edək. İndi isə hesablanma qaydasına diqqət yetirək. 12 üstəgəl 5 misalını biz necə hesablaya bilərik? Doğrudur, öncəki dərslərdə biz öyrənmişdik ki, bu halda biz 12-ni onluq və təkliyə ayıra bilərik. Yəni,
10 və 2. İndi isə onların hamısını toplayaq. Yəni, 10 üstəgəl 2 üstəgəl 5. Bu cür misalları hesablamaq üçün biz demişdik ki, əvvəlcə təkrikləri toplayacağıq. 2 ilə 5-in cəmi 7, üzərinə də 10 əlavə edirik, cavab 17. Deməli, gün ərzində 17 qutu çay satılmışdı. Məsələ 3. Aynur 8 sarı, 7 qırmızı muncuqlardan qolbaq düzəltdi. Qolbaqda cəmi neçə muncuq oldu? Məlumatları qeyd edək. Sarı muncuqların sayı 8, qırmızı muncuqların sayı 7-dir. Biz cəmi neçə muncuq olduğunu tapmalıyıq. Misalımızı düşünək, cəmini tapın deyirsə biz nə etməliyik? Doğrudur, 8-in üzərinə 7-ni əlavə edəcəyik. Öyrəndiyimiz qaydalardan istifadə edək və cəmi tapaq. Hansı qaydadan istifadə edə bilərik? Doğrudur, onluğa tamamlama üsulundan istifadə edə bilərik. 8-in üzərinə neçə gəlsək 10 edər? Bəli, 2. Deməli, biz 7-ni hissələrə ayıracaq və hissəmizin biri 2 olacaq. Digər hissəmiz isə 5. 8-in üzərinə 2-ni əlavə etdik 10, 10-un üzərinə 5 əlavə edirik 15. Deməli, 15 muncuq olacaq. Tapşırıq 4. Soldakı səbətdə 8, sağdakı səbətdə isə bundan 4 dənə çox nar var. Sağdakı səbətdən neçə nar var? Məlumatları qeyd edək. Soldakı səbətdə 8 nar var, sağdakı səbətdə 4 nar çox. Nədən çoxdur? Bəli, soldakı səbətdən. Gəlin bir işarə qoyaq ki, sağdakı səbətdəki narların sayı soldakı səbətdə olan narlardan çoxdur. Və biz sağdakı səbətdə olan narların sayını tapmalıyıq. İndi isə həll edək. Misalımız necə olar? Doğrudur. 8-in üzərinə 4 əlavə edəcəyik. Yenidən onluğa tamamlamadan istifadə edək. 8-in üzərinə neçə əlavə etsək 10 olur? Bəli, 2. Deməli, 4-ü hissələrə ayıranda 2 və 2 kimi ayıracaq. 8-in üzərinə 2 əlavə edirik 10. 10-un üzərinə digər hissədə olan 2 əlavə edirik. Cavab 12. Deməli, sağdakı səbətdə 12 nar var. Tapşırıq 5. Masada 8 dərslik, 5 nağıl və heyvanlar haqqında 7 kitab var. Kitab rəfinə 12 kitab yerləşir. İlxanın fikrincə, dərslik və heyvanlar haqqında kitabları rəfə tam yığmaq olar. Sizcə o doğrumu fikirləşir? İlxan hansı kitabları rəfə yığa bilər? Gəlin baxaq, kitabların sayı qədər dairələr çəkək. 8 dərslik, 5 nağıl, 7 heyvanlar haqqında kitab var. İndi isə İlxanın dediyini yoxlayaq. İlxan deyir ki, dərslik və heyvanlar haqqında olan kitabları bir rəfə yığa bilər. Bizim 8 dərsliyimiz, heyvanlar haqqında isə 7 kitabımız var. Onların cəmini tapaq. 8 üstəgəl 7. Onluğa tamamlama üsulundan istifadə edərək cəmi tapaq. 7-ni hissələrə ayıraq, 8-in üzərinə neçə əlavə etsək 10 olur? 2. Deməli, hissəmizin biri olacaq 2, digəri isə 5. Cəmi tapırıq, cəm 15. Rəfə 12 kitab yerləşdiyi üçün, deməli, İlxan düzgün fikirləşmirdi. 15 kitabı yerləşdirə bilməyəcək. Gəlin, biz özümüz tapaq. O, hansı kitabları rəfə tam yerləşdirə bilər? Biz sizinlə dərslik və nağıl kitablarının cəmini tapaq, görək onlar yerləşəcəkmi rəfə? Bunun üçün 8-in üzərinə 5-i əlavə edək və cəmi tapmaq üçün 5-i hissələrə ayıraq. 8-in üzərinə neçə əlavə etsək 10 olur? 2, deməli hissəmizin biri 2, digər hissəmiz isə 3 olacaq. Cavab toplayırıq 13. Yerləşirmi rəfə? Yenə də yerləşmir. 12 kitab olmalıdır. İndi isə gəlin biz nağıl və heyvanlar haqqında olan kitabların cəmini tapaq. Görək onlar yerləşəcəkmi? 5 nağıl, 7 heyvanlar haqqında kitabımız var. Yəni 5 üstəgəl 7. 5-in üzərinə neçə əlavə etsək 10 olur? 5. Deməli 7-nin hissələrinin biri 5, digəri 2 olacaq. İndi isə cəmi tapaq. 5-in üzərinə 5 əlavə etdik 10, 10-un üzərinə 2 əlavə edirik. 12. Deməli, İlxan nağıl və heyvanlar haqqında olan kitabları rəfə yığa bilər.
İş dəftəri səhifə 14 və 15-də olan bir neçə məsələyə də diqqət yetirək. Samirin nənəsi əvvəlcə qaba 6 qutab qoydu. O, sonradan 10 qutab da əlavə etdi. Qabda cəmi neçə qutab oldu? Gəlin məsələdə verilən məlumatları tamamlayaq. Boş qaba qoydu 6 qutab, əlavə etdi 10 qutab, oldu neçə qutab? Necə həll edə bilərik? Doğrudur, cəmini tapaq. 6 üstəgəl 10 bərabərdir. Afərin, 16. Məsələ 7. Aynur bağdan 7 armud, bundan 5 dənə çox isə alma dərdi. Aynur neçə alma dərdi? Armudların sayı bizə verilib, alma isə armuddan 5 dənə çoxdur. Misalımız necə olar? Afərin, 7 üstəgəl 5. İndi isə cəmi tapmağa çalışaq. 7-nin üzərinə neçə əlavə etsək 10 olur? Bəli, 3. Deməli, 5-i hissələrə ayrandı. Hissəmizin biri 3, digəri 2 olacaq. 7-nin üzərinə 3 əlavə edirik. 10, 10-un da üzərinə 2 əlavə edirik. 12. Deməli, 12 alma dərmişdir. İş dəftərində olan digər tapşırıqları da sərbəst şəkildə yerinə yetirə bilərsiniz. Əziz şagirdlər, viruslardan qorunmaq üçün davranış qaydalarına əməl etməyi unutmayın. Ara məsafəsi gözləyin, əllərinizi tez-tez yuyun, maska taxın və bu barədə məlumatları da mütləq öz yoldaşlarınızla bölüşün. Sağ olun, gələn dərslərdə görüşənə dək. Salam əziz uşaqlar, bugünkü dərsimiz Novruz xonçasıdır. Dərsliyimizin 52-ci, 53-cü səhifələrində bu məlumatla tanış ola bilərsiniz. Novruz gəlir, yaz gəlir, bir əlində saz gəlir, bir əlində xonçası, açıb gülün gönçəsi. Bülbülə avaz gəlir, Novruz gəlir, yaz gəlir, bülbülə avaz gəlir, Novruz gəlir, yaz gəlir. Artıq elimizə Novruz qədəmlərini basıb. Novruz bayramı bolluq, bərəkət bayramıdır. Ölkəmizin hər yerində bu bayramla əlaqədar şirniyyatlar qoğal, paxlava, şəkərbura bişirilir, səməni becərilir, xonçalar bəzədilir, donqal qalanır və el şənliklərində müxtəlif oyunlar keçirilir. Bu günləri biz də sizinlə oyunlar keçirəcəyik. Bizim qonaqlarımız da var. Ney, saz. Uşaqlar, siz hansı oyunlar oynayacaqsınız? Bu oyunları bizə Melodiya məsləhət görmüşdür. Melodiya, bu oyun haqqında nə danışa bilərsən sən? Uşaqlar, Novruz bayramında oynanılan oyunlardan biri də fincan-fincan oyunudur. Melodiya, mən birinci dəfədir ki, bu oyunun adını eşidirəm. Bəli, bu oyun çox qədim oyundur. Biz onu biraz dəyişmişik. Öz musiqi dərsimizə uyğunlaşdırmışıq. Onu musiqili fincan adlandırmışıq. Uşaqlar, gəlin sizə musiqili fincan oyununun qaydalarını izah edim. Musiqili fincan oyununda nə qədər iştirakçı varsa, o qədər fincan olmalıdır. Hərənin qarşısında bir fincan olur. Əvvəlcədən siz rəqsləri, mahnıların şərti şəkillərini hazırlayırsınız. Şərti şəkilləri fincanların altında gizlədirsiniz. Bu, musiqiyə uyğun olaraq rəqslər və yaxud mahnılar ola bilər. Fincanı açarkən onun içərisindəki şəkli götürürük və şəklə uyğun olaraq rəqsdirsə rəqs edirik, mahnıdırsa mahnını oxuyuruq. Gəlin oyunumuza başlayaq. Birinci fincanı açıram. Fincanın içindən? Bəli, bu Novruzu rəqsidir. Novruzu Azərbaycan xalq rəqsini izləyək və rəqs edək. Uşaqlar, gəlin indi ikinci fincanın altında görək hansı rəqs və yaxud mahnı var. Aha, bu hansı mahnıdır? Bəli,
Bu qonaqlıq mahnısıdır. Gəlin indi sizinlə qonaqlıq mahnısını oxuyaq. Orada Naz-Naz qonaqlarına paxlava, şəkərbura təklif edirdi. Qonaqları dəvə, keçi, qaz, xoroz və dovşan idi. Gəlin mahnını oxuyaq. Yığışdı bizim evə, dovşan, keçi, qaz, dəvə. Yığışdı bizim evə, dovşan, keçi, qaz, dəvə. Qızıl xoruz çaldı saz, nəğmə oxudu Naz-Naz. Qızıl xoruz çaldı saz, nəğmə oxudu Naz-Naz. Gətirdim iki tava, şəkər bura paxlava. Gətirdim iki tava, şəkər bura paxlava. Yeyin oyuncaqlarım, ay əziz qonaqlarım. Yeyin oyuncaqlarım, ay əziz qonaqlarım. Axşama can qaldılar, oynadılar, çaldılar. Axşama can qaldılar, oynadılar, çaldılar. Çox sevinə, sevinə, hərə getdi evinə. Çox sevinə, sevinə, hərə getdi evinə. İndi isə yenidən musiqili fincan oyunumuza qaydaq. Uşaqlar, gəlin üçüncü fincanımızı açaq. Burada nə gözəl rəqsdir. Bu, Uzundərə Azərbaycan xalq rəqsidir. Gəlin sizinlə bu rəqsi izləyək və rəqs edək. Azərbaycan xalq rəqsləri çox gözəl və şən rəqslərdir. Gəlin görək, dördüncü fincanımızın altında hansı şəkil yerləşib? Burada cəngi rəqsidir. Gəlin sizinlə cəngi rəqsini izləyək və rəqs edək. Gəlin, sonuncu, beşinci fincanımızı açaq. Burada gəl gəl Ayaz günləri mahnısı təsvir olunub. Gəlin sizinlə bu mahnını oxuyaq. Uşaqlar, sizcə bayramlarda nəyə görə müxtəlif musiqi nümunələrindən istifadə edirik? Məsəl üçün, rəqslərdən, mahnılardan. Cavablarınızı eşidirəm.
Çünkü bayramlarda biz şen əhval ruhiyyədə rəqs etməyi, mahnı oxumağı çox sevirik. Bayramlar bizim elimizi şənləndirir, bizim əhval ruhiyyəmizi yüksəldir. Biz sizinlə Novruz bayramını çox şən keçirdik. Uşaqlar, Novruz bayramınız mübarək olsun. Öyrəndiyimiz mahnıları oxumağı unutmayın. Rəqsləri rəqs edin. Uşaqlar, Novruz bayramınız mübarək olsun. Sizlərə can sağlığı və xoş günlər arzulayıram. Sağ olun, hələlik!